ABŞ prezidentliyinə namizəd Kamala Harris Donald Trump'la növbəti debat öncəsi liderliyi itirmək üzrədir. The New York Times nəşrinin xəbərinə görə sonuncu sorğunun nəticəsi rəqiblər arasında 1%-lik fərqin yaratdığını ortaya qoyub. Belə ki, Donald Trump 48, Kamala Harris isə 47% respondent dəstəyini qazanıb. CBS News'un keçirdiyi rəy sorğusu isə əksinə, Kamala Harris'in 1% öndə olduğunu göstərib. Rəqiblər arasında növbəti debatlar sentyabrın 10-unda Filadelfiyada keçiriləcək. Bu arada Donald Trump seçkidə qələbə qazandıqdan sonra saxtakarlıq faktlarında adları hallanan məmurlara qarşı sərt tədbirlər görəcəyinin anonsunu verib.